Gəncə işlə bağlı növbəti məhkəmə iclası keçirildi. Bu gün iki zərər çəkmiş şəxs iştirak edildi. Gəncə şəhərinə hansı ki biri Elmar Vəliyevin vurulmasında, yəni onun yanında, vurulması zamanı onun yanında iştirak edilmiş polis əməkdaşı idi. O ifadə verdi. Qeyd edir ki, o da iki günlər dəyib. Yunus Səfərovun artıq atəş nəticəsində iki günlər dəyəcək. Və bu da bağlı zərər çəkmiş şəxs idi. Daha sonra başqa bir zərər çəkmiş şəxs ifadə verdi. O da Yunus Səfərovun ona qarşı cinayət işinin 315-ci maddəsi ilə bağlı, yəni hakimiyyət maddəsinə zor tətbiq etmə maddəsi ilə ittiham verilib. Həmin episodla bağlı ifadə verdi. Hansı ki, bu ittiham yalnız Yunus Səfərov verilib. Yəni bu istintaqın mövqeyinə görə bu ümumi niyyətdən kənara çıxan bir hadisə kimi qiymətləndirilir. Yalnız Yunus Səfərova həmin hadisə ilə bağlı ittiham verilmişdi. İki zərər çəkmiş şəxs ifadə verdi. Digər zərər çəkmiş şəxslər məhkəmə iclasına gəlmədiyindən təqsirlənən şəxslər ifadə verdi. Təxminən 5-6 təqsirlənən şəxs ifadə verdi. Yunus Səfərov ifadə vermədi. Bildirdi ki, mən digər təqsirlənən şəxslər ifadəsini verdikdən sonra ifadə verəcəm. Və digər təqsirlənən şəxslər də heç biri ifadə verərkən bildirdilər ki, onlara qarşı irəsində ittihamla razı deyillər. Bütün bunlar hamısı istintaq orqanının qurduğu bir ssenaridir. Onlar ümumiyyətlə Yunus Səfərovun hansısa bir cinayətin törədilməsində əlbir olmadılar. Onunla danışığa getmədilər və hansısa bir yəni bu hadisələrin törədilməsi ilə bağlı hər hansı bir müzakirə aparmırlar və özlərini təqsir edirlər. Bəlkə gəlib evə kimi izləyək, solda da var. Biz sizə hörmət edirik, siz də bu tövbə ilə hörmətsizdirlər. Qalıb evə kimi ötürək edirsiniz? Məhkəmədə söz düşmür, söhbət edir. Normal, necə məhkəmə çıxır? Ona, ay qadın, ona qarşı qadın, ancaq belə şey olmaz, ağa, evə kimi qalıb ötürsünlər bizi. Məhkəmədən giriş zalından girdiyimiz yerdən çıxmaq istəyirik. Deyirlər ki, bu qadınlar bir tərəfdən çıxacaq. Nə də orada jurnalistlər qalıb. Jurnalistlərə müsahibə vermək istəyirik. Bu da gətiriblər bizi bura çıxardıblar ki, jurnalistlərə müsahibə verməməkdən ötəri. Hələ ki, yəni budur. Məhkəmənin isə özü ilə deməli zərər çəkmişlərlə başlayacaqdı məhkəmə. Bizim məhkəməmizdə deməli 6 zərər çəkmiş var. Onlardan ikisi məhkəmədə iştirak edirdi. Digər 2 nəfər cəbhədə olduğu bildirildi. Biri Elmar Vəliyevdir, deməli Türkiyədə olduğu bildirildi. Biri də ki məhkəməyə gəlməyib. Onu gələn məhkəməyə gəlməyi təmin edəcəklər. Sonra təqsirləndirilən şəxslər ifadə verdilər. Deməli Yunus Səfərovdan başlamaq istədilər. Yunus Səfərov digərlərini ifadə verdikdən sonra axırda ifadə verəcəyini bildirdi və Hamlet Abdullayev ifadə verdi. Müqar Məmmədov verdi, Akif verdi və Rasim verdi ifadələrini. Orxan Hacıyevin Allah bəlasını versin. Orada Akif adlı var, onu məcbur edir ki, sən Mahiri tanıdığı ifadələr. Akif də burada Mahiri görür, burada tanımır. Deyir ki, mən bu insanı tanımıram, amma mənə məcbur edir ki, denə mən Mahiri tanıyıram. Mən də qol çəkmişəm, səhv eləmişəm. Mahiri mən vabşı tanımamışam, burada gördüm, hiç tanımam. 230 manat mən pensiya alıram. Mən bura gündə Yevlaqdan Bakıya gəlməliyəm, predat çaparmalıyam ayda bir dəfə. Çatdıra bilmirəm, düzük qoşa bilmirəm. Mən tələb edirəm, mənim uşağım azadlığa çıxın, günah sürüşəm.